bir, məsələn, Zürsəlim öyrənmək istəyərdim. Ölçüməm, siz necə düşünürsünüz? Deyək ki, antiterror əməliyyatları başlayarsa, bugün eyni zamanda elə bu yaxınlarda Ermənistan və Azərbaycan tərəfi yeni sülh danışıqlarını müzakirə edəcəklər və çox ciddi gözləntilər hər bütün region ölkələri gözləyir. Antiterror əməliyyatların başlanması, kommunikasiyaların işə salınacağı bir dövrdə yenidən hər şeyin sıfırdan başlanmasına gətirib çıxarmayacaq? Tamamilə doğrudur. Azərbaycan bunu dəfələrlə bəyan edib və indi də bəyan edir. Biz Ermənistanı agresiya və retorikasından əl çəkərək normal danışıqlar masası arxasında mövcud problemlərin həll yollarını aramağa dəvət edirik. Çünki Cənubi Qafqaz savaşlardan artıq yorulub. Savaşı biz istəmirik. Ermənistan xalqı da savaş istəmir. Bu faktdır. Biz indi sərhədlərin demarkasiya və delimitasiyası ilə məşğul olmalıyıq. Bu proses sabiq sovetlər dövründən qalmış xəritələr əsasında aparılmalıdır. Çünki hal-hazırda Azərbaycan Respublikasının ərazisinin bir qismi Ermənistan ərazisi kimi qələmə verilir və bu da qanuna uyğun deyil. Digər tərəfdən, nəqliyyat kommunikasiyaları açılmalıdır. Ermənistanın başqa yolu yoxdur. Əgər 1998-ci ildə Ermənistan əhalisi kitabında 113 milyon nəfər idisə, indi 1,1 milyondan artıq deyil. Biz savaş istəyirik, biz Qarabağı qaytaracaq və s. və s. deməklə iş bitmir. Ermənistan iqtisadiyyatı, Ermənistanın mənəviyyatı, psixoloji durumu siyasətə çox ağır vəziyyətdədir. Küçələrdə miting keçirməklə, gah bu dövlətə, gah o dövlətə, gah hansı beynəlxalq struktura bel bağlamaqla iş olmur. Azərbaycan bu sərhədlərin təsbitlənməsindən sonra nəqliyyat dəhlizlərinin işə salınmasında, kommunikasiyaların tam bərpasında və nə qədər də ilk baxışla paradoksal görünsə də Ermənistanın maraqlarına uyğun olaraq Ermənistanın Cənubi Qafqazdakı transmilli və transregional layihələri cəlb olunmasında maraqlıdır.